Salam dəyərli şagirdlər. Bugün bildiyimiz kimi, yəni 3 may Dövlət İmtahan Mərkəzi Dövlət dili, Azərbaycan dili fənnindən, yəni buraxılış imtahanı keçirilmişdi. Sürətli bir şəkildə 9-cu sinifin suallarını izah edəcəm. Əvvəlcə qrammatika suallarını izah edəcəm. Siz bunu izləyin. Mən o vaxta qədər, yəni suallara təzə göndərə bilər, mətnləri oxuyub işləyib, onların da izahını yerləşdirəcəm. Çünki mətnləri oxuyub biraz işləmək vaxt apardığına görə biraz vaxt çəkə bilər, bir yarım saat. Siz bu qrammatikanı sürətli bir şəkildə dinləyin, yoxlayın, sonra isə mətnləri də yerləşdirəcəm. İndi isə vaxt demədən birbaşa başlayaq. Deməli, qrammatika sualından 5-ci sualda hansı cümlədə sonra sözü zərf kimi işlənmişdi? Bildiyimiz kimi çıxışlıq haldan sonra gələndə bu qoşma olur. Çıxışlıq hal artırılmayıbsa zərf kimi götürə bilərik. Ona görə də burada cavab D variantı. Yeni qərar barədə işçilərlə sonra danışılacaq. Nə vaxt? O biləndə çıxışlıqdan sonra gəlib. 6-da diqqət eləsək və bağlayıcısını biz tabiəsi mürəkkəb cümlədə istifadə edirik. Y variantında əgər bağlayıcısı olduğuna görə bu tabiəliyə aiddir. Ona görə də cavab Y. 7-də uzaqdan, bir dənə buna diqqət eləyək. Deməli, uzaqdan dağ çayının gurultusu eşidilirdi. 3, 1, 4, 2, 3. Yəni uzaqdan 1 dağ, 4 çayının 2 gurultusu, 5 də eşidilirdi. C variantı. 8-də səhv yazılmış sözləri soruşur. Uzaqdan burada Q kimi yazılmalıdır. Tünd yaşıl da orada bitişik yazılmamalıydı. Ona görə də 8-də D olacaq. 1, 2. 9-da mənsubə şəkilçisini bu şagirdimiz kimdirsə düz yazıb. Deməli, yəni mən sualları elə bil ki, bir şagirdim belə deyim, vərəqindən yoxlayıram. Cavabların bəziləri səhv ola bilər burada. Yəni buradakı yazılan cavablara fikir verməyin. Hamısı yəni doğru olmaya bilər. 9-da hansı cümlələrdə mənsubə şəkilçili söz var? İnsanların ehtiyacı mənsubiyyət, günəş şüası, günəşin şüası. 1, 2, bir də 6-da yazın gəlişi. 1, 2, 6. C variantı. 10-da biri tabeli mürəkkəb cümlədir. Y variantının 2 bağlayıcısı tabeli mürəkkəb cümlədə işlənən bağlayıcıdır. 10-da Y variantı. 11-də ara söz ilə modal söz olduğuna görə demək olar ki, Y variantını götürə bilərik. Deyəsən, güman şübhə bildirir. 12-də heç bir şəkilçi olmadan hansı sözlərdən söz birləşməsi düzəltmək olar? Dərin quyu, bir də nazik parça. C variantı doğrudur. 13-də frazeoloji birləşmə könül vermək, ürəyi yanmaq, boynundan atmaq, 1, 3, 4, bir də 6, ağlına batmaq, 1, 3, 4, 6. B variantını götürə bilərik. 8-də etmək, eləmək olmaq frazeoloji birləşmə yaratmır. 8-də çıxırıq variantdan. 13-də B. 14-də zarafatçı sözün quruluş növü və hansı nitq hissəsinə aid olduğunu göstərin deyir. Sözün quruluş növü cıl şəkilçisi olduğuna görə bu düzəltmədir. Sözün kökü də zarafatdan zarafatçıl, yəni düzəltmədir və hansı nitq hissəsinə aiddir? Quruluş növü düzəltmədir, isimdən düzəlmiş sifətdir. Yəni zarafat ismindən zarafatçıl sifəti düzəlib. Ona görə də burada cavabı biz nə götürəcəyik? Düzəltmə, bir də sifət. Y variantı. Belə. İndi isə mətnləri mən işləyib yerləşdirəcəm. Diqqətinizə görə təşəkkür edirəm. Kanala abunə olmağı unutmayın.